Salam hörmətli tamaşaçılar, Küçənin nəbzində bir daha xoş gördük sizləri. Hər birimizin həyatında arzularımız, istəklərimiz, xəyallarımız olur. Kimin üçün gerçək, kimin üçün isə əl çatmaz olur. Ölmədən öncə nə etmək istərdi? Deyə bir sual ortaya qoyaraq, şəhərimizin sakinlərinə üz tutmaq istəyirdi. Görək şəhərimizin sakinləri bu haqda nə düşünür? Təbii ki, hər kəsin xəyalları, müəyyən məqsədləri var, hansı ki, ölmədən öncə həyatının bir anında həyata keçirmək istəyir. Mən isə yəni, ilk öncə gənclərin ağlına gəlmən təbii ki, gəzməkdir. Hər hansı, ola bilər tək olsun, ola bilər yoldaşlarının olsun. İlk öncə, məsələn, mən eləmək istəyərdim, Norveçdə Nordkimbornu var. Oradan, məsələn, şeyi izləmək istəyərdim, qütb gecələrini izləmək istəyərdim və yaxud 6 ay gecə, 6 ay gündüz olur. Orada olub bunu izləmək istəyərdim. Afrikada safari turuna çıxmaq istəyərdim. Azərbaycanda belə bir yəni, şansımız yoxdur, təbii ki, orada olan. Afrikada, məsələn, dediyim kimi, safari turuna çıxmaq istəyərdim. Peruda səfərlərimdə Machu Picchu var, oranda ziyarət eləmək istəyərdim. Digər bir məqsədlər isə, məsələn, öz tanışlarımla bir yerdə bəzi təşkilatlar var da. O təşkilatlarla, məsələn, Isaac olsun. Mən özüm bir dəfə Isaac'da olmuşam. Yəni, həm öz tanışlarım, həm də başqa ölkədən uşaqlar, mənim kimi gənclər bir qrup halında nəsə bir şey eləməyə, insanlara yardım olsun, məktəblərə yardım olsun, başqa bir ölkələrdə, ehtiyacı olan ölkələrdə. Yəni, gedib bunu həyata keçirmək istəyərdim. Yəni, bir də bir kitab siyahısı var, onları ölmədən öncə bitirib qurtarmaq istəyərdim. Ölmədən öncə çox şeylər etmək istərdim, amma ilk növbədə bütün gənclərə, bütün Azərbaycanda yaşayan millətə, hamısına milliyyətçilik aşılamaq istəyərdim. Ölmədən öncə Beşiktaşı 3 ulduz görmək istəyirəm. Mən əvvəl küsürlərlə başardım. Sonra... Nə bilim, elə istədiyim şeyləri eləyərdim də. Çox şey istəyirəm, amma eləyə bilmirəm. Ölmədən öncə bəzi istəklərim var, onları etmək istəyərdim. Məsələn, ən böyük istəklərimdən biri dünyanı gəzməkdir. Ən çox da istədiyim bir Fransa, Parisə getmək, Eiffel-i görmək. Ondan sonra böyük biznesmen olmaq. Xeyirxalqlıq eləmək, əsas da kasıb insanlara kömək eləmək ən böyük arzumdur. Başqa ölkəmi xaricdə təmsilləmək, tanıtmaq, ən əsas da Qarabağımızı geri almaq olardı, yəni müəyyən yollarla belə. Ümumiyyətlə, bir çox arzularımı həyata keçirmək istəyərdim. Əsasən, böyük qoyduğum hədəfləri həyata keçirmək istəyərdim və çox yaxşı olardı. Məsələn, hədəfləriniz nədir? Məsələn, xaricdə təhsil ilk olaraq. Sonra ola bilər ki, bir çox ümumiyyətlə gizli planlarım var, onları həyata keçirmək istəyərdim. İstərdim ki, xeyriyyə ilə məşğul olam. Bu qədər yəni, ən yaxında olanlar. İlk növbədə belə deyək də, yaşamaq istəyərdik. Yaşamaq çox adam başqa mənə də başa düşəcək. Yəni, əsl insan kimi yaşamaq. Düzdür, şükür Allah, yaxşı yaşayırıq, amma yəni, arzular, istəklər çoxdur. İdman kariyerasından bağlı böyük bir yəni, ümidlər var, istəklər var. Düzdür, biraz fasil olub gecə də başlasaq, inşallah nəsə bir şey alınar. Məsələn, UFC-nin bir parçası olmaq ola bilər, döyüşçü kimin ola bilər, hər hansı bir döyüşçü meneceri kimin, hər hansı bir zal şəbəkəsi kimin. Məsələn, AKA göstərmək olar, Amerika Albuquerque-də yerləşən Jackson's Wing MMA-yə göstərmək olar. Yəni, bu tipli bir şeyin parçası olmaq istəyərdim. Yəni, ən böyük arzularımdan biri budur. Yəni, bir çox şey atıb sırf bunu danca getməyə düşürəm. Skandinav ölkələrində olmaq istəyərdim. Norveç və İsveçdə. Orada da yəni kriminal hadisələrin nisbəti çox azdır yəni digər ölkələrə nisbətən. Ölmədən öncə nə etmək istərdiniz? Səyahət etmək istəyərdim. Məsələn? Barcelona. Sonra? Batum. Fransaya. Mən öz həyatımı vətənimə, millətimə həsr eləmək istəyərdim ki, mən bir Azərbaycanlı olaraq mənim bir borcumdur bu, bir türk olaraq. Bugün ilk dəfə yurt dışına çıxdım. Aslında başqa yerlərdə gəzmək istərim. Avropa olabilir, yakın doğu olabilir, uzaq doğu olabilir. Onun dışında farklı dilləri görmək istərim. Hani kültürlərlə iç içə yaşamaq. Hani bir yerdə kapalı qaldığınız zaman daha fazlasını merak ediyorsunuz. Hani televizyonda görmək gibi olmuyor, yakından görmək istiyor insan. Yani öyle, biraz daha dil üzerine, coğrafya üzerine, kültür üzerine, hani geziler düzenlemek isterdim. Ümumiyyətlə, insan dünyaya gəlibsə,
öz insan etdiyini sübut eləməlidir həyatda. Birinci növbədə hansı ölkədə, hansı vətəndə yaşayırsa, o demək olar ki, o vətənə borcu olaraq insan kimi formalaşmalıdır. Birinci növbədə insan öz mənəvi dəyərlərini üzə çıxartmağı bacarmalıdır. Mən belə fikirləşirəm ki, insan birinci növbədə hardan gəlib, hara gedəcəyini onu bilməlidir. İnsanı Allah öz ruhundan üfürüb yaratdı bu dünyada. İnsan da Allahın varlığını isbat eləməlidir. Xüsusən də yaşadığı ölkədə, yaşadığı dövlətdə, yaşadığı hansı millətə mənsubdursa, o millətin dəyərlərini üzə çıxartmaq bacarmalıdır. İnsan demək olar ki, əgər dünya gəlibsə, o demək deyir ki, Allah yaradıbsa məni, Allah da məni idarə eləyə elədir. İnsan faili muxtardır. Allah insanı idarə edirsə, insan müstəqil bir müstəqilliyi də var ki, özü həyatda nəsə eləsin. Şəhərimizin sakinlərindən müxtəlif fikirlər, qeyri-adi cavablar aldıq. Ümid edirik, hər kəsin arzusu çin olar və həyata keçər. Sağ olun, gələn görüşlərə dək.